Son zamanlar migrantlara qarşı qanunlarını sərtləşdirən Rusiyada indi də bazarlarda çalışan həmvətənlərimizi yaxından maraqlandıran daha bir qanun layihəsi müzakirəyə çıxarılıb. Əgər bu qanun da qəbul edilərsə artıq Rusiya bazarlarında qeyri-slavyanların ticarətlə məşğul olması mümkünsüz olacaq. Moskva büromuzdan Akşin Sabiroğlu davam etdirəcək mövzunu. Rusiya Duması önümüzdeki günlerde kent təsarrufatı bazarlarında yerli fermer ve satıcılara üstünlük verilmesiyle bağlı yeni qanun layihəsini müzakirə edəcək. Mətbuatın fikrincə, qanun layihəsi ilk baxışda əhalinin bütün təbəqələrinin keyfiyyətli kent təsarrufatı məhsulları ilə təminini nəzərdə tutsa da, əslində xarici vətəndaşların, xüsusilə də azərbaycanlıların bazarlardan çıxarılması məqsədi daşıyır. Layihənin təşəbbüskarı Milliyyətçi Liberal Demokrat Partiyasından Duma millət vəkili Roman Xudyakov isə təklifinin səhv anlaşıldığını və qanunun əksinə Azərbaycandan daha çox keyfiyyətli məhsul gətirilməsinə kömək edəcəyini deyir. Açığını etiraf etmək istəyirəm ki, mənim üçün bazarlardakı Azərbaycan məhsulları digər məhsullarla bir deyil. Satıcının da Azərbaycanlı olması digərləri ilə bir deyil. Çünki Azərbaycan məhsulları çox keyfiyyətlidir. Azərbaycanlı satıcılar isə digərləri kimi üstsüzlük edib, keyfiyyətsiz malı güclə müştəriyə satmırlar. Tam tərsi, özləri məhsulu haqqında müştəriyə tam məlumat verir və hətta dadına da baxdırırlar. Ona görə də mən ancaq Azərbaycanlılardan mal alıram. Bu qanun layihəsi də elə bunun üçündür. Bununla belə Xudyakov hesab edir ki, bazarlarda Rusiya dövlətinə və qanunlarına tabi olan rəhbərlik olmalıdır ki, hər kəs bu bazarlarda ticarətlə məşğul ola bilsin. Amma Dumanın heç də bütün millət vəkilləri Roman Xudyakovun qanun layihəsini dəstəkləmir. Komünist Partiyası və iqtidardakı Vahid Rusiya Partiyasının millət vəkillərinin əksəriyyəti qanunlarda milli mənsubiyyət faktorunun yer almasının yol verilməz olduğu fikrindədirlər. Bizim üçün əsas budur ki, istehlakçılarımız keyfiyyətli kənd təsərrüfatı məhsullarından istifadə edə bilsinlər. Kimlərin bazarlarda ticarətlə məşğul ola biləcəklərinə gəlincə isə bu məsələ qanunlarla nizamlanıb. Çox vacibdir ki, yeni qanun layihələrində milli mənsubiyyət faktorlarına yol verilməsin. Biz də heç kimə belə təkliflərlə öz milliyyətçi ideyalarını həyata keçirmələrinə imkan verməyəcəyik. Rusiyada rəsmi 550 min, qeyri-rəsmi isə 1 milyon yarım Azərbaycan vətəndaşı yaşayır. Onlardan təxminən 40% bazarlarda çalışır.